Siz ki psixologiya elmi tədqiqat institutunda hər ikisinin birlikdə dedim iki dev oturubdur və abituriyentlərlə söhbət ediblər. İnşallah inanıram ki onlardan bütün həyəcanı ala bildiniz. Psixologiya mərkəzi ilə psixologiya elmi tədqiqat institutu bir yerdə gözəl bir abituriyentlər üçün imtihan qabağı onlara stresini azaltmaq üçün təminatçısı olaraq, ödənişçisi olaraq görüş təşkil elədik. Mənim əlimdə imkan olsaydı vaxt, mən də burada iştirak edərdim. Çünki yenə deyirəm, iki mütəxəssis oturub və bir arzumu dilə gətirim reklam fasiləsinə keçir. Allahım sizi heç ayırmasın. Reklamlardan sonra görüm ədili bura gətirə